Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əmək pensiyalarının təyin edilməsi, hesablanması, yenidən hesablanması, bir növdən başqa növə keçirilməsi və ödənilməsi yeni qaydalarla təmin ediləcək. Mövzunu şərh edən Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev Xəzər Xəbərə bildirib ki, yeni qaydaların tətbiqi pensiya təyinatı sisteminin təkmilləşdirilməsi, bürokratik əngəllərin aradan qaldırılması və pensiyacılara xidmətin daha da yaxşılaşdırılması məqsədi daşıyır. Komitə sədrinin sözlərinə görə, yeni qaydalara əsasən pensiya minimum məbləğə çatdırılacaq və maddi yardımın bir aya düşən hissəsi pensiyanın tərkibinə daxil ediləcək. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yanında İctimai Şuranın sədri Elşad Məmmədov isə hesab edir ki, yeni qaydalar şəffaflıq və operativliyin təmin edilməsinə təkan verəcək.